Salam hörmətli izləyicilər və kanalın əziz abunəçiləri. Bu videoda farsonkalar haqqında danışmaq istərdim. Bir müddət videolarımız olmadı, üzrlü sayın, biraz baş qarışıq idi. Ev kirayəsi ilə əlaqəli biraz problemlərimiz var idi. Yenə də sizlərləyəm və bu videoda farsonkanı öz əllərimizlə necə yuya bilərik effektiv olaraq sizə göstərəcəm. Beləliklə bizimlə qalın. Dostlar, fürsətdən istifadə edərək bildirmək istərdim ki, baxdığınız video xoşunuza gələrsə, kanalda avtomobil mövzusuna aid bir çox video var. Buyurub baxa bilərsiniz. Həmçinin mütəmadi olaraq bu mövzuda yeni videolarla sizlərlə görüşürəm. Yeni videolar barədə xəbərdar olasınız deyə kanala abunə olmağı tövsiyə edirəm. Çünki irəlidə xeyli maarifləndirici videolar sizi gözləyir. Bunun üçün burada qırmızı düymə görürsünüz, podvizatsa ola bilər, sizə abunə ol yazıla bilər və ya ingiliscə fərq etmir. Bu düyməni vururuq, sonra zəng işarəsini görürük, zəng işarəsini vurub üstdəki bölümü seçirik. Bununla da kanalda yeni videolar haqda xəbərdar olacaqsınız. Kanalın hər bir yeni üzvünü salamlayıram və videolara bicanə yanaşmadığı üçün təşəkkür edirəm. Həmçinin dostlar, kanalda iki playlist mövcuddur. Bunların biri Azərbaycan filmlərdir və öbürü Sükan arxasında playlistidir. Hər iki playlist mütəmadi olaraq yenilənməkdədir və artıq siz kanalda hər yeni video və kino olduqda xəbərdar olacaqsınız. Hamınıza təşəkkürlər, biz isə qayıdırıq videomuza. Beləliklə, bizə nə lazımdır dostlar? Farsunkanın özü necə sökülməsini sizə indi gedəcəyi maşında göstərəcəm. Dükandan karbürator təmizləyən belə bir düymə hər bir avtomobil dükanında olur. Biraz məftil. Sadə şeylər, atvörka, kəlbətin və belə bir rem komplekt. Farsunkalar üçün belə bir rem komplekt. Bu da bizə mütləq və mütləq lazım olacaq. Bu da avtomobil dükanlarında satılır. Demək, bunu alırıq, biraz məftil tapırıq və işə başlayırıq. Demək, burada səbəb əsas nədir? İlk əvvəl biz farsunkadan filtri çıxardırıq, ağızların manjetini çıxardırıq. Ondan sonra onu karbürator təmizləyəndə bir kuruşqan içində istadırıq. Müəyyən qədər təmizlənir və sonra akumulator vasitəsilə, bilirsiniz mi, akumulatorun vasitəsilə onu eləmək olur. Sadəcə mən də indi bina evinə yığışmışıq, həyət yoxdur. Ona görə evdə bu işi görürüm, bir blokum var. Bu blokun vasitəsi ilə eləyəcəm. Həmən eyni, həmən 12 voltu verəcək bizə. Və həmən bu araya, elə düşünməyin ki, qırıqdır. Mən bu araya həmən bu düyməni əlavə eləyib sizə göstərəcəm ki, nə necə olur. Demək, indi düşək aşağı və maşında göstərim ki, farsunka necə çıxır. Demək, dostlar, videomuz davam edir. Artıq maşının yanındayım və farsunkaların necə sökülməsini sizə göstərmək istərdim. İlk əvvəl mənfi klimanı ayırırıq, rezin trubkanı çıxardırıq, kanalda dəfə-dəfə göstərmişəm bunu, yəqin ki, görmüsünüz, bilirsiniz. Bu trosu ayırırıq, buranı ayırırıq, təsəvvür edin ki, adi vəziyyətdə də eləmək olar, onların hamısını çıxartmadan belə bir şey istiqrənliklə bir oradan açırsınız, bir də buradan iki yerdən rampanı qaldırırsınız özünüzə. Bu növbəti səfərlərdə əl-özü yatsa ilə eləyə bilərsiniz. Mən ki, indi hal-hazırda bütün bu hava kollektorunu çıxardıram ki, daha rahat sizə də göstərim, işi də görüm. Sökdüyücə qoşulacam. Demək, hava kollektoru necə çıxır? Yenə təkrar edirəm. Hava kollektorunu çıxartmadan da bu işi görə bilərsiniz, əgər səriştəniz yetirsə. Mən həm sizə göstərmək üçün, həm də işin daha rahat olması üçün bunu çıxardıram. Onun üçün bizə 17, özür istəyirəm, 13 açar lazımdır. Birincisini buradan açıb çıxardacaq. Bura. Və sonra 1, 2, 3, 4 və 5. 5 dənə onları açırıq. Kollektor çıxır özümüzə. Kollektoru gördüyünüz kimi çıxartdım.
Heç zaslonkanı açmağa da ihtiyac olmadı. Zaslonka aça da bilərsiniz, açmaya da bilərsiniz. Əgər zaslonka yuyulacaqsa, açın onu da yuyun. Mənimki vəziyyətimdə zaslonka təmizdir. Həmən şpilkalardan açıldı, kollektor çıxdı. Minus ayırmış o akkumulatordan. Və baxın, farsonkalardan tellərin çıxması. Məftirlərə. Burada görürsünüzmü teli? Bu teli sıxırıq özümüzə və çəkirik. Hop, bu qaydada. Görün, çıxdı. Və bu qaydada hamısın. Sonra göstərdiyim şey istiqraniklə. Buranı açırıq. Bu yeri də açırıq, bu yeri də açırıq. Əgər rampa özü bizə lazımdırsa. Əgər lazım deyilsə, heç ora dəymədən farsonkaları çıxartmaq mümkündür. Biraz əvvəl yadımdan çıxdı, onu deyim dostlar. Deməli, hal-hazırda burada təzyiq var. Yanacaq təzyiqi var. Yanacağın təzyiqini nizamlayan budur. Təzyiq nizamlayıcısı. Bu, müəyyən qədər artıq təzyiqi ötürür abratikaya, amma farsonkalara lazım olan təzyiq qalır içərdə. Və bu təzyiqi çıxartmağın iki yolu var. Ola bilər ki, arxa sidenyanın arxasında ştekir, benzin nasosun ştekirini çıxardır maşını, xoddursuz maşın sönür, təzyiq çıxır. Və ola bilər ki, heç ora dəymədən buradan bu klapanı açırıq, krışqanı itirmirik və burada mipeli var. Mipeli sıxmaqla artıq təzyiqi çıxardırıq, mütləq. Bunu yaddan çıxartmaq lazım deyil eləmək, mütləq və mütləq bu iş görülməlidir. Gördünüz? Artıq yanacaq, oradan təzyiq oradan çıxır. Artıq buranı sökmüşəm hazırda və farsonkaları özümüzə tərəf çəkirik. Mən bir əllə işləyə bilmirəm, üzrlü sayın. Köməyim olanda o çəkir, mən göstərirəm, amma indi tək göstərirəm. Və bu qaydada özümüzə çəkirik. Demək, dostlar, artıq farsonkaları gətirmişəm evə və gördüyünüz kimi hər biri nişanlamışam ki, hansı silindirdən çıxıb. Dördüncü, üçüncü, ikinci və birinci. Bunu nə üçün eləmişəm? Yaxşı olar ki, işarə eləyəsiniz. Biləsiniz ki, hansı farsonka, hansı silindirə gedirdi, işlədirdi. Problem məndə nə idi? Demək, ikinci və üçüncü silindirlərdə şamlar qaralırdı. Motor onun üçün yenidən yığıldı. Onun üçün yox, fərqli şey üçün. Yəni, motor yığılandan sonra belə onlar qaraldı. Babini dəyişdim, şamlar dəyişdim. Kabel dəyişildi, şamların kabelləri. Klapanlar yerində, farsonkalar güya işləyir, güya yaxşı vurur. Amma onunla belə, elə çoxdan şübhələnirdim ki, ola bilsin bu iki farsonka çox vurur. Yəni, ağzından buraxır, saxlamır. Bilirsiniz mi, bunun içi elektromagnet klapan var içində. Təzyiq burada qalır. İmpuls gələndə tokla, beyindən impuls gələndə açılır, qısa müddətli və yığılır. Tam yığılmayanda, ya nəsə tam örtülməyəndə benzinin sızıdır və şam ona görə qarala bilər. Yəni, bir dənə variant ona qalıb. Demək belə, farsonkaları mən neynirəm? Adi bir kruşka lazım olur bizə. Demək, filtrləri görürsünüz mü içindən nətər filtrlər çıxdı? Rem komplektini almışam, rem komplektdə filtrlər olur və yeni filtrlər qoyacaq. Göstərim ki, necə sökürəm. Baxın, bu filtrli farsonkadır. Bu artıq filtri çıxmışdı. Əslində, yuyulanda bu da yuyulur, amma yaxşı olar ki, dəyişəsiz. Demək, bunun üçün belə bir şurup salırıq. Farsunkanın içindən özür istəyirəm, bir dəqiqə ştativi düzüm qoşum. Bəli, artıq ştativlə işləyirik. Demək, bu filtri necə çıxardırıq? Baxın, burada filtr artıq çıxıb, burada çıxmalıdır. Adı samaris, amma elə samaris tapın ki, burası sıx bağlansın. Əlimizlə biraz, atvorka ilə və ya kəlbətinlə də biraz sıxırıq. Çox da lazım deyil dərinə. Fanatizm lazım deyil. 2-3 abarot oldu, bəs eləyir. Bu belə. Ondan sonra, bunu belə də çəkib çıxarda bilərsiniz. Və həmçini, göstərim mən necə çıxardıram bunu. Baxın dostlar, kəlbətini götürdüm, iti tərəfdən şurupun ağzına keçirdim. Bunun bu hissəsi stolun arxasına və baxın, bu qaydada hamısı çıxır. Beləncinə qaydayla hamısını bir-bir çıxardırıq. Görürsünüzmü, şurup
artıq içindədir. Dediyim kimi, çox da sıxsaz içəri, yaman cünaqalar içində zədəliyə bilərsiz farsunkanın. Ona görə bu işdə biraz ehtiyatlı olun. Əgər tam əmin deyilsinizsə, heç bu filtri sökməyin. Amma əmin deyilsinizsə, bir dəfə sökməsəz, heç vaxt ürək eləməyənsiz, bir dəfə eləmək kifayətdir. Və sonuncu farsunka. Eyni dediyim qaydada bağlayırıq, sıxırıq. Bir dəqiqə. İki dəfə xırçılladı içində, ücə bilindi ki, filtrə çatdı. Biraz qabağa çəkim, dəqiq göstərim. Demək, kəlbətənin ağzı bura keçdi. Bu stolun ağzına və filtr əlimizdə. Bu qaydada. Demək, 4 filtri çıxartdıq. Bunlar farsunkanın için mikrofiltrləridir və hamısı bərbat günündədir, özünüz görürsünüz. Demək, indi bu manjetləri açıb çıxardırıq, bu kapronu, manjeti. Onlar da elə olur, sıxılırlar biraz ehtiyatla. Bu kapronu biraz çıxartmaq çətin olur. Bunu ehtiyatla, maksimum ehtiyatla çıxardırsınız. Sonra manjet çıxır və sonra uplatnitil. Bu manjetdir, bu da kapronda, arxasındakı manjet çip deyansın. Bunlar da hamısı çıxır. Yenə deyirəm, çıxartmadan da yuva bilərsiniz. Amma işi tam, mən indi tam görürəm və göstərirəm ki, nə necə olur. Dostlar, kəlbətinlə çox da belə ürəklə sıxmayın. Bunun ağzı əzilsə, öcə farsunkanı atın bayda. Mən gördüm ki, bu çıxmaq istəmir və köməyə belə bir kusaçqı gəldi. Kusaçqı ilə, səliqi ilə mən bunu kəsdim bir böyürdən və bu qaydada çıxdı. Bu işdə çox səliqəli olmaq lazımdır, çox səliqəli. Biraz ağzı əzilsə heç nə. Və sonra manjetini də çıxardırsınız və bu kapronu da çıxardırsınız, qoyursunuz bir qırağa. Bunu bu qaydada eləyəndən sonra biraz içindən karbürator təmizləyəndən vururuq və biraz üzdə. Dostlar, amma elə saymayın ki, bununla yuyulma qutardı. Xeyr, biz sadəcə üzüm bunu təmizlədik. Biz bunun üzünü yumuruq. Yuyulanda içəri yuyulur. Bu qaydada eləyirik və səliqə ilə qoyuruq bir başqa kruşkanın içinə. Yenə deyirəm, bunun ağzından maksimum ehtiyatlı olmaq lazımdır. Maksimum ehtiyatlı. Burada kamera bunu götürür, götürmür, bilmirəm. Yəqin ki, götürmür. Burada 4 dənə incə dəliyi var. Benzin oradan püskürür. Onların birinə nəsə olsa farsunkanı atın geçsin. Yəni bu qaydada. Tam 4-ünü də təmizləyim. Kapronlarını çıxardım və yenidən qoşulum. Beləliklə görürsünüz ki, hamısını çıxartdım. Farsunkalar bu vəziyyətdədir. Artıq filtrsiz, heç nəyisiz. Bunları birbaşa yumaq da olar. Amma mən neynirəm? Baxın dostlar. Farsunkanız bor, karbürator təmizləyənin içinə qoymaq, atmaq lazım deyil. Yalnız bor onu islatmaq lazım deyil. Onun elektrik hissəsi var. Bizə lazımdır ki, ora islanmasın. Həvəzində neynirik? Hər birinin içinə karbürator təmizləyəndən vururuq. Yenə deyirəm, biraz tələsən, əgər izləyici varsa, tokla yuyulacaq, narahat olmayın, göstərəcəm. Və çaşqanın dibinə də tökürük biraz. Bəs edir. Bizə lazımdır ki, ancaq farsunkaların ağzı islansın. Ancaq ağzı. Zbor özün yumağa ehtiyac yoxdur. Bəli dostlar, bu qaydada lap biraz əlavə edək.
Tamamilə bəs edir. Hamısının burnu hissandı və içinə də əlavə etdi. Bu qaydada gözləyirik. 1 saat, 2 saat. Tam istansın, təmizlənsin. Çöldən təmizlənən, təmizləyə biləcəyimiz tərəf. Bilirsiniz, bu adi vəziyyətdə də təmizləmək mümkündür. Elə tokla birbaşa. Amma sizə dediyim kimi, məndə 2-ci və 3-cü farsunka oyun çıxardırdı. Saxlamırdı. İndi ümid eləyirəm ki, bu qayda ilə eləyəndən sonra artıq saxlayacaq. Təbii ki, stenddə yuduzdurmaq daha yaxşı olardı. İndi məndə stend yoxdur, sonra yoxlayaq, cansı çox vurdu, ansı az vurdu. Sonra artıq rem komplekti söktüm və içindən yeni filtri çıxartdım. Müqayisə eləyək köhnə filtrlə ki, vəziyyət nə yerdədir. Bu qaralıb pis vəziyyətdə, bu isə yeni filtr. Belə. Bu filtri bura necə taxırıq? Demək dostlar, baxaq. İndi mən hal-hazırda 4-cü farsunka ilə işləyirəm. Filtri yerləşdirdik bura. Belə qalır. Amma belə qalmamalıdır. Yüngül. Güc işlətmədən. Ya bir balaca çəkişlə, ya kəlbətində bunu vurub otuzdururuq yerinə. Belə. Və artıq filtr içindədir. Bu biri. Filtrləri dördünün də filtrini taxaq. Göstərim nə necə olur. Təmizləyirik. Yenə deyirəm, onun ağzı ilə çalışın, çox iş özü olmasın. Ən xatalı yeridir. İçində filtr olmadığı üçün kağız salfetka ilə yüngül içini də təmizləyirik. Ola bilərsiz eləməzsiz, yəni mən sadəcə mən göstərəm ki, mən bunu necə edirəm. Tam axıra qədər lazım deyil, tam axıra qədər lazım deyil. Amma belə, görürsünüzmü? Təbii ki, bu hamısı içində bunun doludur. Yuyulanda çıxacaq, təmizlənəcək. Bu belə. Və bir də təmizləyək hər ehtimal üçün. Bu neçəncidir? Bu üçüncüdür. Ən bəlalı farsunka. Üçüncü silindirdə məndə bir abırçılıqdır, dostlar. Şamlar dəhşət qaralır. Yaxşı. Filtrini taxırıq. Bu qədər bunu yerləşdirdim. Bundan artıq əllə bu sıxılmır. Və baxın. Yerindədir. Vəssalam. Yenə deyirəm, çox güc işlətmək lazım deyil. Bu neçəncidir? Bu ikinci silindirincidir. Bunu bir dəfə dəyişəndən sonra bu kapronları çıxartmaya da bilərsiniz. Yəni, bu kaprona hər dəfə heç ehtiyac yoxdur çıxartmağa. Kapronu taxmadan da eləmək olar. Yox, kapronu taxsaz yaxşı olar. Niyə görə? Taxılan vaxtı, kollektora taxılan vaxtı ola bilər, harasa dəyər, əzilər burnu. Ona görə bu qoruyucu qapaqdır, bu mütləq olmalıdır. Demək belə. Yenə də içində yüngül təmizləyirik. Təkrar eləyirəm, tam axıra qədər lazım deyil salmaq. Sadəcə bir qədər. Bunu çıxardırıq içindən. Bu bizdə ikinci dəfəli. Görürsünüz mü içindən nə çıxır? Amma bu yuyulanda tam təmizlənəcək, tam şey eləmirəm. Vaxtı uzalmıram. Rem komplektdən yeni filtr. Və belə dördündə eləyirik. Demək dostlar, nə demək istərdim sizə?
Rem komplektdə iki formada manjetlər var. Bunun biri tamam qara rəngdədir. Biri qırmızıya meyillidir. Tünd qırmızı mı deyim, qəhvəyi mi rəy deyim, bu belə bir şeydir. Bunlar nədir? Niyə bunlar bu rəydədir? Baxın, farsunkanın üstündə vuran tərəf yox, daxil olan tərəfdə. Elə bir istilik olmur. Ona görə qara tərəfi üstə taxırıq. Amma qızan tərəf hansı ki kollektorun içindədir. Kollektor axı qızır. Ona qırmızı manjetdən istifadə edirik. Bu tərəf də qırmızı manjet olacaq. Yəni gələcəyinə biləsiz. Demək dostlar, keçirik əsas mərhəliyə. Farsunkaların əsaslı yuyulmasına. Bunun üçün bizə 3 qramlıq pres lazımdır. 3 qramlıq. Bu karbüratör təmizləyənin ağzında burada belə bir trubka olur. Onu çıxardırıq və bunu taxırıq bura. Niyə görə taxırıq onu ora? Farsunka. Farsunkanın ağzı hərdan ki yanacaq daxil olur. Bura kip taxılır. Bura taxılır. Taxacaq indi görəcəyik. Yəni 3 qramlıq şpris buna görə bizə lazımdır. Sonra keçək tok işinə. Bizə impulslar lazımdır. Əslində impuls generatorunu da hazırlamaq mümkündür, amma adi istifadəçi üçün o biraz çox çətin bir problemdir. Ona görə nə edirik? Məndə hal-hazırda qida bloku var. Qida bloku məndə var. Evdə eləyirəm, bunu akkumulyatorla da eləmək mümkündür. Demək, hesab edək ki, bura 12 volt tok gəlir. Siz akkumulyatorun bir məftili plusa, bir məftili minusa, yəni bir məftili müsbətə, bir məftili mənfiyə taxtız, gətirdiniz və bu bizdə belədir. Əgər bu qaydada işləsək, görəcəyik ki, farsunka səs eləyir. Baxın, burada bir nüans var. Bu farsunkaların içində sarğı var. Dostlar, qoşanda elə qoşub saxlamaq olmaz. Sarğı mütləq yanacaq. Burada elektromaqnit klapanda indi sabit vəziyyətdə həmən klapan bağlıdır. Bayaq demişdim bu barədə, amma qısa. Yalnız beyindən bura impuls gələndə qısa müddətli açılır, bağlanır, açılır, bağlanır. Klapan açıldıqca müəyyən qədər benzin yanma kamerasına daxil olur hava ilə qarışaraq. Və bu ağzındakı dörd göz nə qədər təmiz olsa, o qədər təmizliyindən asılıdır ki, benzin tozun nətəri kollektora püskürüləcək, hava ilə qarışacaq və maşın gedəcək. Demək belə, mütləq toku impulslarla veririk. İmpulsla verməkdən ötürü mən belə bir ağızlıq hazırladım. Təbii ki, siz bu qədər də əziyyət çəkməyə bilərsiniz. Yəni, ştekir. Ştekirin birini taxırıq bura. Baxın. Ştekirin birini taxdıq bura. Düzdürmü? İndi əlavə bir dənə məftil, əlavə, heç nədən asılı olmayan ayrıca bir məftil. Bunun da ağzına bir ştekir düzəltmişəm, bunu da bura taxırıq. Və salam. Və nəticədə bizdə ara yarandı. Görürsünüzmü? Ara. Bax, onu indi farsunka səs eləyəcək. Aysan, həmən bu ariyada düyməni əlavə eləyirik ki, düymə ilə eləyək. Yəni, həmən şeyi siz akkumulyatorla eləyə biləcəksiniz. Sadə bir şey yoxdur. Yəni, tam elə dildə başa çalışıram, başa salım ki, hamı anlasın. Baxın. İndi baxın. Yəni, deyirəm, bunu sıxlı saxlamayın. Sarğı yanacaq, farsunka olacaq at bayra. Bu belə. Bu işi gördük. İndi baxın, dostlar. Bunu bura taxırıq. Baxdıq. Kip geçir, kip geçir. Sonra bu tərəfini də bura taxırıq. Bu tərəfi bura taxdıq və bizə istənilən bir şey lazımdır. Baxın, buradan əlimizlə saxlayırıq ki, bu nəyəsə görə təsadüfən çıxmasın və təhlükəsizlik qaydaları, dostlar, həddindən artıq zərərli bir maddədir. Gözə düşməsin, elə eləyin, heç əl üzə də dəyməsin, yandırır. Bu düyməni əldə saxlamışıq və bizə lazımdır ki, balonun içindəki təzyiqi yığaq bura. Baxaq.
Acırsız elimle zayıf saxlamışam. Ona göre buradan axdı çıxdı. Hop. Bu tam dəqiq taxmaq lazımdır bura. Hı-hı. Bir dəqiqə taxım qoşulum yenə. Qoşulduq bir tər mən elimle saxlayıp bunu eləyirəm. Baxın dostlar. Yığdayı düymə ilə. Vurduq. Və bu qaydada tam təmizlənənəcə. Bu məndə artıq pozuldu neçənci farsunkaydı. 3 var, 2 var, 4 var. Ha, bu 1-dir. Bu 1-ci farsunkadır. Və bu qaydada bunu belə saxlayaraq bu işi görürük. Bunu bura kip taxırıq. Zaraza deyamır. Mən nədir? Ağzı balaca düşüb bu səfər 3 qramlıq ya nədir? Adətən taxılır. Yani indi ola bilsin biraz isidib taxıb yenə qoşulum sizə göstərim. Mən bunun ağzını kəsdim. Şpritsin ağzını kəsdim o tutulan yeri və taxdım axıra qədər. Yenə çətinliklə keçdi, amma daha dəqiq keçdi. Ehtiyatlı olmaq lazımdır ki, o oradan çıxmasın. Təzyiq altında olur dostlar. İraq olsun, gözünüzə başınıza sıçrayar. Amma yenə təkrarlayıram, mütləq əlcək və açıqdan istifadə edeyim, mütləq. Səhlənkarlıq burada eləmək lazım deyil. Demək belə. Mən istəyirəm sizə nümayiş elətdirim ki, püskürmə necə çıxır. Aha. Bu qaydada eləyirik. Deməli, məndə 1-ci, 4-cü farsunkalar yaxşı idi vəziyyəti, az eləyəcəm. Amma 3-cü, əsas 3-cü silindirlə 2-ci silindirin farsunkasını bir xeyli yuyacaq. Demək olar ki, elə bu balonun hamısını bıraxacam ora. Tam yuyum qutarım və sonra manjetlərinin kapronlarının yığılmasına qoşulacaq. Demək dostlar, mən farsunkaların 4-ünü də yudum. Həqiqətən də. İkinci farsunka qismən, amma üçüncü farsunka klapanı saxlamırdı. Təzyiq saxlamırdı. Düzdür, çəkməyə o alınmadı. Çünki yenə deyirəm, bir əlli mən hamısını çatdıra bilmirəm. Bir quruq getdim, yəni hamısını birinci, ikinci, üçüncü, dördüncünü təmizlədim. Sızıntı itdi, tamamilə itdi. Və indi ikinci dəfəni yuyuram. Beləncinə düz bu balon qutarana qədər mən bu işi görəcəm dostlar. Ucu bezdirib dediyim kimi bu ikinci, üçüncü silindir mənə bezdirib. Maraqlı odur ki, mən bu farsunkayı yumuşdum. Amma yəqin ola bilsin tam da təmiz alınmayıbmış. Çünki indi mən naxt görürəm. Ya da ola bilsin ha nəsə yolunda zibil olub gedib tutub təzəlicə lap çox almışdı. Baxın, düyməni aldım hələ. Və buradan belə eləyim ki, görə biləsiniz. Düymə əlimdədir. Və buradan bax. Eləyəcəm. Buradan da bab bunu sıxıram, dostlar, bab deyim bunu sıxıram. Mən elə cür edeyim ki, kameraya hər şey düşsün. Buradan bunu sıxıram, sıxılı saxlayıram. Siz biraz ehtiyatlı olun, çıxsa dağılacaq üstünüzə. Sıxdım. Bir verin ki, təzyiqi yığılı saxlamışam. Artıq balon əlimdə sıxılıdır. Buradan fikir verin, mən hər dəfə vurduqca özü buraxır. Hər çıxdıqca buraxır. Mən birinci dəfənin suyu biraz çirkilənmişdi dostlar. Uşaq rüçka saxlamışdı bunun içində. Fikir vermədim, mən bura yudum. Rüçkanın zapasına qarışdı, biraz rəngi qaçdı. Onu atdım və... Hop, fikir verin ki, bu hələ içindən çıxıb, hələ bir dəfə atmışam mən bunun suyunu. Hələ bir dəfə atmışam. Bu hələ ikincidir. Bu qaydada təmizləyirik, dördündə. Baxıq, birincidir.
Üstündə bir yazılıb. İşarəsi bir nöqtədir. İki nöqtə. Baxırıq. Yəni qaralan silindirlərdən biri. Başıma oynatırdı bu. Bu bundan da çox üçüncü. Üçüncü lap pis vəziyyətli idi. Üçüncü heç saxlamırmış. Mənə şəhərlərdə bir dost yazmışdı ki, babini dəyişmək üzrə. Ola bilsin, farsunkan bırakır. Dostum bilirəm, farsunkan bırakması ihtimalım deydi. Ama yine ağlıma girmezdi ki, bu dərəcədə ola bilər. Ona görə babini də dəyişmişdim. İyi bir yoxdur, o babini də yaxşı bir qardaşa verdim, getdi. Salamət işlətsin o da. Problemi yoxdur. O ki, qaldı kabellərin dəyişilməsinə. Kabelləri yoxlamamışam. Kabellərin yoxlamışam. Yoxlama qaydası haqqında da inşallah videomuz olacaq daha ətraflı. Baxırıq dostlar. Baxın, artıq heç bir sızıntı yoxdur. Sızıntı hiss olunur, babdi buradan gəlir. İndi eşidiyiz, səs şpritsindən farsunkanın arasından gəlir. Sözüm əsl mənasında bezdirmişdim mən. Burada yüngül idi axıntı. O biri üçüncü silindirin farsunkası vabşi bir abır günündeydi. Yaxşı-yaxşı yürürük və salam bu qaydada. Və yenə də nəzərdə saxlayırıq ki, bu qaydada yuya-yuya uzun müddətli sıxmaq olmaz. Bassız bıraxdız, bassız bıraxdız. Elə bir tanış tanıyıram ki, deyir, mən də elə eləyirəm, deyir. Mən də elə qoyuram, sıxlı saxlayıram, oxuyur özü üçün farsunka. Mümkün deyil. İnanın mənə, farsunka yanır, içindəki sarğı yanır. Sadəcə impuls, bu belə-belə, xırda-xırda impulslarını. Bu, buna hesablanıb və bunun yolu budur. Bu qaydada eləyirik. Dostlar, vəssalam, bu vəziyyətdə mən yuya-yuya gedəcəm, vaxtınızı yubatmayayım. Yuyulub qutaran kimi qoşuluram və yığılmasına baxıram. Demək, dostlar, videomuz davam edir. 4 dənə farsunkanın 4-ünü də gül kimi elədim. Təkrar eləyirəm, birinci ilə 4-cü yaxşı idi. Yuyulandan sonra da özünü yaxşı aparırdı. 2 qismən qaraldırdı şamı. Amma 3-də vabşi bir abırçılıq idi. Elə uzun müddət planlayırdım, dostlar. Bu işi görüm, sizi ilə də paylaşım. Nəhayət ki, elədim. Demək, balonun biri tam boşaldı. Tam boşaldı və demək olar ki, çoxsunu 2 ilə 3-ə bıraxdım. 2 ilə 3-ün yuyulmasına bıraxdım çoxun. Və biri də ki, bizdə bayaqdandan istifadə olunurdu. Kruşkanın içinə tökürdük. Farsunkaları hissadırdıq. Bu da belə istifadə olundu, qutardı. Vəssalam. Demək, indi bunları yığışdırandan sonra keçək farsunkanın yığılma üsuluna. Onu da sizinlə paylaşım. Farsunkanı sökməyinə sökmüşük. İndi qalıb onun yığılması. Rem komplekti artıq sizə göstərmişdim. Belə bir rem komplekti. Bugünkü gün üçün 4 manatlı qiyməti dükanda. Demək belə. Dostlar, birincisi, dediyim kimi, qara halqa benzinin daxil olan yerinə taxılır. Belə, bu belə olur. Keçək indi benzinin çıxan yerinə. Benzinin çıxan yerinə birincisi, sarı rəydə belə bir həlqə görürük, o həlqəni taxırıq. Və dalıyca, qırmızımtıl, qara deyil də bu. Baxın. Nə qədər fərqi var. İndi alanda özünüz görəcəksiniz. Biri zil qaradır, biri qırmızıya meyillidir. Həmən onu taxırıq farsunkanın bırnına. Bu istiyə dözümlü rezindəndir. Bunu da taxandan sonra klapanın, kalpaçokunu taxırıq. Kalpaçokun da mənası, rolu odur ki, ağzı heç ara biz onu ustanovqa eləyəndə kollektorin içində heç ara dəyib əzilməsin. Və onu da taxırıq bura. Axıra qədər. Vəssalam. Tam ideal vəziyyətdə farsunka. Üstə gəl. Burada bir dənə də halqaları olur.
yaşıl rəydə. Bu halqa nəyəsə görə bu bura taxılır. Rampada farsunka saxlayan şpilka bura taxılır. O heç o şpilka özünüz görərsiniz, o taxılır çıxır. Bilirsiniz mi, həyətdə adam çoxdur, bina evinə ki, yığışmışıq. Adama biraz birtər baxırlar ki, müəllimin başı xarab olub, nədir, öz-özünə danışır. Yəni, bilmirlər ki, belə bir paylaşımları eləyirəm. Ona görə demək olar ki, yalan olmasın, bir saatdan çox vaxt çəkdi ki, elə cəmatın başı qarışıq idi, mən çəkiliş eləyirdim o farsunkaların çıxma şey, videosu. Demək belə, indi taxanda abratını daha yüzmək eləcək ki, əks istiqamətdə yığacaq, bunu biləcəksiniz. Və bir məsləhətim ola bilər sizə ki, dostlar, nəyəsə sökəndə birinci dəfə əgər sökürsünüzsə, əvvəlcədən şəklin çəkə-çəkə, mərhələli şəkildə sökün. Telefon hamda var, maşallah. Telefonla şəklin çəkirsiniz, məsəl üçün söküdüz, çıxartırsınız, bir patrubka hardan çıxıbsa, çıxmamış şəklin çəkirsiniz, sonra çıxardırsınız. Bu qaydada rahat söküb yığa biləcəksiniz, narahat olmayın, mən də belə eləmişəm, mən də elə öyrənmişəm. Və belə, bunu yığırıq bu qaydada, tam ideal işləy farsunka. Yenə deyirəm, bu halqanı bura niyə taxırlar, mən bilmirəm, amma olmalıdır, olmalıdır, taxacaq hamısını. Bu birinci silindirinci. İndi ikinci silindirinci. Gəlin baxaq yenə. Yəni, hər birinin yeni filtrləri taxılıb, nəzər üzə çatdırım. Köhnə filtrlər bunlar idi, yaman gündə. Pas, daha çox pas var orada. Demək belə, rim komplektdə, qara rəydə, halqa, manjet. Burada, birinci, sar rəydə, halqa, dalıca, qırmızımtıl, manjet və dalıca, kalpaçok. Növbəti səfərlərdə, növbəti səfərlərdə farsunka, artıq özü söküb yığmısınız, bilirsiniz nə var, nə yoxdur, düzdürmü? Heç bu kalpaçoku çıxartmağa ehtiyac olmur bir o qədər də. Çünki dəliklər, dostlar, dəliklər görünür, görürsünüzmü? Dəliklər görünür. Onu çıxartmağa ehtiyac yoxdur. Sadəcə mən tam noldan nətər lazımdır, onu sizə göstərirəm. Ürəyiniz necə istəyir? İstəyirsiniz, hər dəfə sökün, dəyişin. Amma mən elə bir ehtiyac bilmirəm, onu söküb də dəyişməyə. Dəyişilən, heç bu da çox vaxt o qədər yox ki, bu xarab olur. İstiyin altında, hələ bu istiyə davamlı rezinləndi bu qırmızımtıl. Onunla belə görürsünüz ki, sıradan çıxır, quruyur, daşdaşır. Və üstəcə bir şey də məsləhət, bir məsləhəti də nəzər üzə çatdırım. Taxmamışdan əvvəl motor yağı, az bir miqdarda, çox lazım deyil. Bu rezinin də ətrafına sürtün, bu rezinin də ki, rampıya və kollektora sərbəst otursun. Yəni, yoxsa ya əzəcəksiniz, ya cıracaqsınız bu manjetləri, işləməyəcək, motor xotlanmayacaq, hava çəkəcək. Ona görə yağlamaq mütləq lazımdır. Dostlar, belə, bilmirəm nə dərəcədə göstərə bildim, aydınlaşdıra bildim, bacardığımı, bildiyimi nə idi sizinlə paylaşdım. Narahat olmayın, sökün, özünüz təmizləyin. Mən bacarramsa, siz də bacararsınız. Bugünlük sanıram bu qədər. Dostlar, əgər video xoşunuza gəldisə, ənənəvi olaraq barmaqları yuxarı qoyuruq. Barmaqları bir onun üçün yuxarı qoyuruq ki, nə qədər çox like yıxsa video, bir o qədər çox yayımlanır və bir o qədər çox insan baxır videoya. Və salam. Abunə olmamısınızsa hələ, abunə olun, irəlidə Allah qoysa bir çox videolarımız olacaq. Biri-birindən maraqlı, çətin bir mərhələmi aşırtmışam. Artıq demək olar ki, videolar yenə mütəmadi olaraq çıxacaq. Sağ olun dostlar, özünüzdən müğayət olun. Növbəti videolarda görüşmək ümidi ilə.